Aran Qarabağ bölgəsində bal süzümünə başlanılıb. Bu il havalar qeyri-sabit keçsə də məhsulun yaxşı olacağı güman edilir. Yeşin içində çıxır gəlir bura. Buradan bu cür qaymaq demək. Bu cür alınır üzüyü. Bu cür alınır üzüyü. Buradan gəlir bal süzən maşına. Buradan gəlir bal süzən maşına. Belə qoyulur, yerləşdirilir bura. Təsərrüfatında 100-dən çox arı ailəsi olan arıçı İbad Əkifərov bal süzməklə məşğuldur. Arıçı bu ilin fevral ayından etibarən bal arılarını Oğuz, Bərdə və Ağcabədi rayonlarının ərazisində saxlayaraq xam mal toplamalarına şərait yaradıb. Məhsulun daha təmiz olması üçün yerləri də xüsusilə seçib. Çünki əsas məqsədi alıcılarına ekoloji cəhətdən təmiz məhsul təqdim etməkdir. Var, məhsulumuz var. Allah nə verirsə ona bərəkət. İdə alkasiya, yaxtikan, yonca, əsasən biyan. Biyan, aran yerinin ki, əsasən biyandır. Dağlarda da ki, çox çiçəklər var. Əsasını qaratikan təşkil edildiyini görə, dağda olan bala, məsələn, qaratikan balı deyirik. Təxminən 2 ton bal gözləyirəm. Bu il havalar arıçılıq təsərrüfatları üçün əlverişli keçməsə də, arılar arasında tələfat olmayıb. Bu da arıçılara imkan verir ki, normal məhsul əldə etsinlər. Bu təmiz məhsulla bütün cəmaatın, bütün millətimiz üçün istifadə eləməyə, dərman kimi istifadə eləyə bilərlər, müalicə ver kimi. Arıçı topladığı məhsulu yerli bazara çıxarmağı planlaşdırır. Bəhruz Musayev, Daşqın Abdullayev, Faiq Kərimov, Ağcabədi.